Fransa radiosu Ermənistana səyahət verilişində Şuşadakı Beşə məktəbini təriflədi. Fransa radikalı Azərbaycanın 27 ildir ki, işğal altında qalan Şuşa şəhərini Ermənistan şəhəri kimi təqdim etməklə oradakı Yeznik Mozyan Peşə Məktəbi haqda veriliş hazırlayıb. Bu haqda Xankəndidəki separatçı erməni nəşirləri məlumat yayıb. Qeyd edək ki, məktəb 2013-cü ildən bəri Azərbaycan şəhərində qanunsuz olaraq fəaliyyət göstərib. Həmin məktəbin Fransanın Saint-Etienne şəhərindəki analoji peşə məktəbinin nümunəsi əsasında qurulduğu bildirilir. Fransa radiosu RCV peşə məktəbinin rəhbərlərindən biri olan Robert ayda bir yandan müsahibə götürüb və ATƏT-in Minsk qrupunun üzvü olan bir ölkənin radiosunda həmin müsahibə Ermənistana səyahət verilişində səsləndirilməklə Azərbaycanın hüquqi tarixi şəhəri olan Şuşanın işğalçı ölkəyə məxsus bir yaşayış məntəqəsi kimi təqdim edilib.